Salam, mən adım Məkkəyimi Fadılbey, 15 yaşdama. Mən Data Oku Mərkəzində bir aydan bəri web dəsturlar çəmanışında okuyman. Mənə belə gəlişimdə Türkçü boğan əpkəm, şu məsləxət bərdi, gəməsinin aldı web dəsturlar safhasında köpəməz azqına bağırdı. Mən özü bunun sayt işlərisində çünməmədim. PHP deyip gelmedim ki, indi gelmemden ki, HTML, CSS, JavaScript, bu suratını öğrendik. Azı indi PHP'ye geldik. Düşkün vəziyyətdən köpincə otanama çıxı getirdi. Otanamın yardımında çıxı geçim, osaraq boladı. Programmistlikdən başqa, mən kızıq adamım dersem, matematikə, ingilis diliyə səlmanını kızıq ama, İctimai tanımaqla proqramistlik emez. Telegram, məsələn, komandan deyilə yaxşı. Mən öyleyim, ula mənlə yaxşıraq bilədi də. Hava mən bilənməsi yaxşı, onun nə bu modeli aramızda. Uluş, cəncəl, xafaçılıq bu modeli. Birini bitirgənimdən ki, şu, özüm işləb görəcək mən. Eğer o işim oxşasa, fikir rejalarım var.